Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsveç, Böyük Britaniyanın Liverpool şəhərində keçirilən Avroviziya mahnı müsabiqəsinin qalibi olub. Oxu24.com xəbər verir ki, İsveçli məşhur ifaçı Lorin Tatto mahnısı ilə təmsil edib. Tamaşaçılar və münsiflər heyəti Skandinaviya nümayəndəsinə ümumilikdə 583 bal veriblər. Beləliklə, İsveç artıq 7-ci dəfə Avropanın əsas mahnı müsabiqəsinin qalibi olub. Lorin isə müsabiqədə 2 dəfə qalib gələn ilk qadın olub. Daha öncə o 2012-ci ildə Bakıda keçirilən müsabiqədə birinci olmuşdu. Azərbaycanlı tamaşaçılar Estoniyaya 1, Ukraynaya 2, Finlandiyaya 3, İsveçriyə 4, Avstraliyaya 5, İtaliyaya 6, İspaniyaya 7, Albaniyaya 8, İsveçə 10 xal veriblər. Maksimum olan 12 xalı isə İsrail təmsilçisinə layiq görüblər. Azərbaycanın ballarını İctimai Televiziyanın aparıcısı Nərmin Salmanova elan edib. Qeyd edək ki, Azərbaycanda müsabiqəni İctimai Televiziya yayımlayıb.